Ceyluk.tv. Ümumiyyətlə, ilkin olaraq yəni onu qeyd etmək istəyərdim ki, mən bu günlərim sonsuzluq həddindən artıq çox yayılmış problemlərdən biridir, aktual problemlərdən. Yəni, yeni gənc ailələrin içərisində demək olar ki, 3 ailədən birində sonsuzluq problemlərindən rast gəlinir. Sonsuzluq nədir? Yəni, ilk 1 il ərzində, ailə qurandan 1 il müddət ərzində, əgər uşaq olmursa, qorunmadan yaxınlıq olaraq, yəni, əgər uşaq olmursa, bu artıq sonsuzluq hesab olunur. Və sonsuzluğun da əsas payı kişi sonsuzluğunun üzərinə düşür. Yəni, əgər 30% qadın tərəfindən səbəbkar hesab olunursa, qadın sonsuzluğudursa, 30% də kişi sonsuzluğudur. Digər 40% də yəni qarışıq səbəblərdir. Yəni, həm kişi, həm də qadınların səbəbkarıdır. Varikocel nədir? Varikocel də kişi sonsuzluğunu yaradan birinci səbəbkar hesab olunur. Yəni, bu günlərim aktual problemlərdən biri olan varikocel, xaya damarlarının, xayanın ətrafında olan venaların genişlənməsi, kələf şəklində genişlənib, xayanın fəaliyyətini pozması səbəbindən sonsuzluğa gətirib çıxardır. Yəni, varikoceli yaradan səbəblər hansılardır? Bu günlərin varikoceli yaradan bir çox səbəblər vardır. Birincisi, idmanla məşğul olmaqdır. Xüsusilə də ağır atletika ilə məşğul olmaq. Yəni, ikinci, hərbi qulluqda olan insanlarda olur. Və üçüncü də ümumiyyətlə xaya damarlarının içərisində olan qoruyucu klapanlar vardır ki, bunların irsi faktor olaraq zədələnməsidir. Yəni bu səbəbdən də yəni unutmaq lazım deyil ki, yəni irsi faktorda rol oynayır. Yəni insan ola bilər ki, hərbi qulluqda olmayıb, idmanla məşğul olmayıb, amma bunlarda xaya damarlarında genişlənmə müşahidə olunur. Yəni varikocelin yaradan birinci səbəb ən əsası xaya ətrafında olan venaların toplanması və xayanın fəaliyyətin pozmasından ibarətdir.